Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bakıda küçədə gedərkən məktəbli qıza şillə vuran şəxs saxlanılıb. Big Az Qafqaz İnfo'ya istinadən xəbər verir ki, araşdırmalar zamanı hadisəni törətməkdə şübhəli bilinən şəxsin Yasamal rayon sakini Əhməd Hüseynov olduğu müəyyənləşib. Polis bölməsində izahatı alınan Əhməd Hüseynov əməlindən peşman olduğunu, yeniyetmədən və valideynlərindən üzr istədiyini bildirib. Araşdırma zamanı məlum olub ki, o eyni əməli bir neçə başqa qıza qarşı da törədib. Xatırladaq ki, hadisə fevralın 5-də inşaatçılar metrostansiyasının çıxışında baş verib. Atasının bildirdiyinə görə, sifətindən şillənin təsirindən qız ağzından və burnundan xəsarət alıb, qan açılıb. Qeyd edək ki, hadisə ilə bağlı məktəbli qızın atası Musa Quliyev Qafqaz İnfoya müraciət etmişdi.